Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Dövlət Miqrasiya Xidmətinin sabiq rəisi General-Leytenant Firudin Nəbiyev dünyası dəyişib. Publika az xəbər verir ki, Nəbiyev Türkiyədə vəfat edib. Nəbiyevin sabah 60 yaşı olacaq. Qeyd edək ki, generalın ölümü barədə ilk məlumatı günün sesi info yayıb.